Ay, çəkərsən mi? Bəli, bəli çəkirəm. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Evin gözəlliyinə bir dənə baxın. Maşallah, maşallah. Evimiz Abşeron rayonunun Məhəmmədi qəsəbəsində çox quru bir ərazidə. 2 sot torpaq sahəsində. Bax belə bir gözəl üç otaqlı evdir. Dəyərli izləyicilər, evin böyründə də arxasına geniş yeri var. Bax gördüyünüz kimi geniş yeri var. 3 otaqlıdır, 100 kvadratdır, paket kupçadır. Qiyməti də 78 min manatla. Podvalı bir dənə göstər. Bax görürsüz dəyərli izləyicilər, çox quru bir ərazidir. Gül Paket bağça da kupça, buradadır. İpotekaya yararlı. Qiyməti də 78 min manatla satışa çıxır. Real müştərilərimizə də inşallah ev yiyəsi tərəfindən endirim də olacaq. Gəl evin içərisini göstərək. Gül əkmək üçün beləcə bir yer qoyduq, nəzərdə tutulub. 2 dənə zirzəmisi var. 2 dənə zirzəmisi var. Gördüyünüz kimi. Dada. Evin açarını mən sənə təqdim edeyim belə. Həyət sahəsindəki maksimum 2 dənə maşın Bismillah. yerləşir. Bax bura dəyərli izləyicilər. Evin koridoru. Bax burada geniş mətbəxdir. Burada sanitar qovşağı, aksesuarlar quraşdırılıb. Aksesuarlar belə hamısı quraşdırılıb. Bax burada bir yataq otağı, pəncərələrin qabaqları hamısı açıqdır, işıqlıdır. Bax burada ikinci geniş yataq otağı. Bax dəyərli izləyicilər, bax burada evin qonaq otağıdır. İnanın ki, super yerdədir, super də tikilişi var. Qiymət də dedim də 78 min manatdan satışa çıxır. Nömrəm səhifəmdə qeyd olunub. Şifahi dəstə nömrəmi deyəcəm 678 85 58 nömrəsinə buyurun əlaqə saxlaya bilərsiniz. Çox sağ olun. Allaha əmanət olun.